Məktəbli intihar etdi. Yeniyetmə özünü dermanla zəhərlədi. Son vaxtlar bu kimi ifadələri tez-tez eşidirik. Elə ötən gün Binəqədi rayon sakini 16 yaşlı Natiq Sultanovun özünü dermanlarla zəhərləyərək öldürməyə cəhd göstərməsi intiharla bağlı məsələni yenidən gündəmə gətirdi. Qapını vururam, qapı açılmıyor. Biz şu daxil olduq içeri ki, tabletkaların qabıları yerdə, su, uşaq içib, uşa özündən gedibdir, dermanlara çibdi. Yazıb ki, mən ata, baba, bibi, nənə, evimizi məhkəməyə verdiniz, heç nə demədik. Ondan sonra ailəmizi dağıtı, indiz, heç nə demədik. Anamızı məhkəmədə sürüklədiniz, yəni məni sürüklədi məhkəmə. İndi isə mənim məhkəməyə verirsə, mən özümü öldürərim, ev qalar sənə. İntihar hadisələrinin tarixi də elmi araşdırılması da çox qədimdir. Dünya Psixiatriya Assosiasiyasının kongresində 21-ci əsr depressiya və intihar əsri adlandırılıb. Dünya Səhiyyə Təşkilatının hesablamalarına görə isə özünə qəsd sayca MDB ölkələr arasında öndə gedir. Azərbaycanda da son illər intihar hallarının sayı artmaqdadır. Ötən il 320 kişi, 500 qadın intihar etməklə ümumilikdə 482 nəfər dünyasını dəyişib. İntihar edənlər arasında 34-ü məktəbli və ya yeniyetmə, 19-u gənc hərbiçi, 5-i isə məhbus olub. Bəs görəsən intiharın yaşı niyə cavanlaşır? Yeniyetmələri intihara sürükləyən nədir? Burada əsas məsələ onun mənəviyyatının pozulmasıdır. Mübarizlik eləyə bilmir. Əgər mübariz olsa, hər bir nəyə qarşı müqamət göstərə bilər. Yəqin belə çıxır ki, biz tərbiyə vermirlər də. Böyüklər düz yola çəkmirlər onları. Yəqin ki, ailə tərbiyəsindən başlayır bu. Ailədə problemlər olur. Bəs intihar problemindən çıxış yoludurmu? İntihar etmək əslində asan qərar deyil. Xüsusilə də bunu yeniyetmələr həyata keçirirlərsə deməli düşünməyə dəyər. İntihar edən uşaqların həyat səviyyəsinə, qruplarına baxsaq orada çox tanınmış insanların da, maddi vəziyyəti yaxşı olan, heç bir həyat çətinliyi olmayan insanların övladları, yaxınları var ki, əslində bu intihar yalnız maddi çətinlikdən deyil, fikrini tamam alt-üst edir. Sən demə çox informasiya toplamaq, yəni mobil telefondan və sosial şəbəkələrdən istifadə, zorakılıq və ölümlə bağlı oyunları izləmək də intihar hallarına gətirib çıxarır. Bunu izləməyin yollarından biri uşaqlarının mobil telefonundan nəzarət, Facebook yazışmalarına, səhifələrinə nəzarət. Çünki intihar edən uşaqların bir çoxları intihardan öncə ona işarə edici şəkillərmi deyim, sözlərmi deyim, musiqilər qoyurlar. Onların səhifələrini izləmək daha yaxşı olardı. Eyni zamanda uşaqda hansısa qeyri-adekvat hərəkətlər müşahidə etdikdə yaxşı olar ki, valideyn onunla özü söhbət etsin. Müasir dövr onu tələb edir ki, biz uşaqla dost olaq. Yeniyetmələr arasında intiharın səbəbləri bir sıra amillərlə izah edilsə də, məsələnin kökündə əsasən psixoloji məqamlar dayanır. Buna da ən çox ailələrdə rast gəlmək mümkündür. Çünki yeniyetmə həmişə evdən narazıdır. Yeniyetmə evlə konflikt olur. Yeniyetmə kənardakı adamları eşidir. O evdəkiləri eşitmək istəyir. Proses dərinləşdikcə uşaq oxumaqdan uzaqlaşır. Proses dərinləşdikcə uşağın ailə ilə münasibəti pisləşir, ətrafla münasibəti pisləşir və ən sonunda bezir, intihar edir. Ona görə zamanında diqqət etməlidir. Xüsusən var, natamam ailədə böyüyən uşaqlar ki var, onlar daha həssas olurlar. İntihar ümitsizlikdir. Mən gələcəyimi, sabahımı görmürəm deməkdir. Bir sözlə, intiharın kökündə həm də müxtəlif səbəblərdən yaranan cavabsız suallar dayanır. Valideynlər özləri də bir qismi təsdiq edəcək ki, övladlarında, xüsusən yeniyetmə övladlarında agresiv davranışlar çoxalır, oğurluq edirlər, əl qaldırırlar, nə bilim, əsəbi boğulurlar, özlərinə qapılırlar, günün böyük bir hissəsini tək otaqda, tək qalaraq keçirirlər. Yüksək səslə musiqiyə qulaq asırlar və s. bu kimi davranışlar onlarda müşahidə olunur. Əgər valideyn görür və bunun ötəsindən gələ bilmirsə, niyə ondan xüsusiyyallaşır, mütəxəssisə yönləndirsin? Məktəblərdə psixologiya fənninin tədrisi də vacib rol oynayır. Barmaqla saylası təhsil ocaqları istisna olmaqla orta məktəblərdə psixologiya fənnini keçilmir. Rəsmi statistikaya görə 100-150 şagirdə bir psixoloq düşməli halda Bakının məktəblərində bəzən 1500 şagirdə bir mütəxəssis düşür. Deməli, ailə, məktəb, cəmiyyət gələcəyinin boynuna ip keçirməməlidir. Əksinə onu birlikdə açmalıdır. Simnarə Həmidqızı, Vüqar Məmmədov, Rəşad Qurbanov, Space.